Fransa parlamenti və bir neçə Avropa ölkələrindəki bəzi medialar qondarma Dağlıq Qarabağın müstəqilliyini tanımaq üçün addımlar atmaqdadır. Mağıldır, əgər bu hal davam edərsə, rəsmi Bakı hansı tədbirlər görməlidir? Məsələ ilə bağlı kanalımıza açıqlama verən AK Partiya Başqanı Tural Abbaslı bu problemin əsas kökünü xarici siyasətin düzgün təşkil edilməməsində görür. O bildirib ki, diaspor təşkilatları, diplomatik korpuslar müvafiq şəkildə öncədən formalaşdırılmalı, gücləndirilməliydi. Biz artıq Azərbaycan olaraq öyrənməliydik ki, dünyada ədalət yoxdur, ədalət anlayışı yoxdur və dünyada ancaq şəxsi maraqlar var, yəni dövlətlərin maraqları var. Və o aspektdən də biz artıq bu sahədə öz işlərimizi görməliydik. Yəni ki, indi biz siz qeyd edirsiniz, mətbuat orqanları, lobby təşkilatları arsağın tanıdılması üçün kampaniyalar edirlər, cəhdlər göstərirlər falan filan. Yəni bunları biz nəzərə alaraq biz ilk növbədə diplomatik korpusumuzu, xarici diplomatik korpusumuzu, yəni səfirliklərimizi, konsulluqlarımızı və əsasən də diaspora təşkilatlarını müvafiq şəkildə formalaşdırmalıydıq, gücləndirməliydik. Amma təəssüf olsun ki, bizdə bugünə qədər bu məsələlər sadəcə olaraq kimlərinsə kariyera yüksəlmələri üçün istifadə olunan bir pilləkən kimi istifadə olunub, səfirliklər hansısa belə deyə nazir balalarının egolarının tatmin edilməsi üçün istifadə olunub və bu məsələlərə dırnaqarası yanaşılıb. İndi əslində biz o dırnaqarası yanaşmaların altını çəkirik sözündüzü. Yəni bu məsələdə mən düşünürəm ki, Bakı Azərbaycan ilk növbədə xarici diplomatik korpusu gücləndirməlidir. Onlar qarşısında konkret məqsədlər qoymalıdır, hesabatlılıq olmalıdır, illik planlar tərtib olmalıdır, diaspora təşkilatları yenidən formalaşdırılmalıdır, yenidən və belə deyək də siyasi dairələrin maraqları çərçivəsində deyil, Azərbaycan maraqları çərçivəsində yenidən formalaşdırılmalıdır, iş bilən adamlar iş başına gətirilməlidir və bu sahə üzrə konkret işlər görülməlidir. Yəni, xarici siyasətimizdə biz yenidən baxmalıyıq. Yəni, ikra, o kürü diplomatiyasından, nə bilim, insanlara şəkər, bura paxlava hədiyə eləməkdən keçib, sözün həqiqi mənasında diplomatik fəaliyyətə başlamalıyıq deyə düşünürük.